Səvət hökuməti dağılandan sonra ta gedib ona buna hambalçılıq eləməkdən sonra da qapında işləyib özünə çörəkli qazanın ondan gedir. Allah min bərəkət versin. 8 baş uşaq bundan böyüyür. Dolanışımız bununla. Gəncə qaza atan, toz atan gedirik də bunun işin dalından gedib işləyirik. Ondan sonra gəlirlər buradan alırlar. Bunun bir elə bil 14 kvadratını 20 manata verir. Çörəyimiz çıxır. Heç kimə möhtaçlığımız yoxdur. Gözəl. Bu da bir işdir, bu da bir təsərrüfatdır. Nə qədər. Hörürük, çadırı ora qoyuruq. Hər çatanda da 5 manat, 3 manat çörək pulu qalır. Bəstəllər, min bərəkəsiz. Bizdən başqa 5 nəfər. Haradasa bir çocuq oradadır. Bir ailənin üzvü buradadır. Vəssalam. Bu sənətinin üzə ailəmizi dolandırır. Çünki ailəm xəstə adamdır. Bir pensiyalıdır, ancaq öz dərmanına istifadə edir. Yəni, bu işlə biz işləyirik ki, uşağımız, 2 yaşlı uşağım var, məktəblidir, bunu dolandırmaq müdəri. Bunu evin üstündən ötər Allah'a. Çörünü pola. Taxtaya güc çatmır, gəlir bundan alır. Taxta bahadır. Məsəl, taxtanın kubunu alır 500 manata, 600 manata. Məsəl, su deyirəm, abi. Bunu alır bir dənəsini 25 manata. Bu da 14 kvadrat iş verir. 200 kvadrat alırsa 15 dənə Allah farı gedir, işini görür. Dədə bu orada ki, üstünü kardonunu qoyub palçıqlayır. Olur yayda sərin, qışda da istəyir.